gece derdinle baş başa kaldın. Az kalıp daha tan yeri sökülür. Sen öz yatağında rahat yatırsan, benim gözlerimden yuxu tökülür. Oturup şekline bakıram inan, ne yüreği danışır, ne dil parçası. Gözlerin gözümden seçilmir bir an, senden vefalıdır şekil parçası. Sana her görüşte gül getirerdim, bilmedim o güller soldu, solmadı. Sevgi de bir gülün ömrü kadardı, ahırda mendiyan oldu, olmadı. Elimde yazdığım bir mektubum var. Onun her sətrinə naxış vurmuşam. Ancaq o mektubu ünvanladığım oğlanın üzünə qırış vurmuşam. Bir ürək vermişdim sənə tərtəmiz, onun əvəzində geri nə gəldi? Deyirəm ayrıldıq nə yaxşı ki biz, ayrıldı ürəyim yerinə gəldi. Sən belə insansan, sənə nə deyim? Sənə aldanmağım yandırır məni. Əyil, əyil qulağına bir kəlimə deyim. Lənətə gələsən, sevirəm səni. Lənətə gələsən.